realizmimiz repressiya illərində hamıdan əvvəl yada düşən amma zamanla da hamıdan qabaq unudulan dahi Bəkir Çobanzadədir. Müqəddəs bayrağımızın fonunda müzakirələndirəcək Bəkir Çobanzadəni görək kimdir o bugünkü günümüz üçün. Müasirlik bıçağında filoloq üzrə fəlsəfə doktoru, dosent Aydan Xəndan, türkçülük bıçağında professor Buludxan Xəlilov. Qutba müəllim, e, sizdən başlayaq. Bəkir Çobanzadə türk dünyasında və məxsusən Azərbaycan üçün nəyi ifadə edir? Bəkir Çobanzadə adı gələndə istər istəməz görkəmli bir türkoloqun siması bizim gözümüz qarşısına gəlir. Çünki o türk dünyasına xidmət edib. Amma ki, türk dünyasının müəyyən bucaqları var ki, Onun bir hissəsi Orta Asiya ilə bağlıdır, bir hissəsi Yaxını və Orta Şərq ilə, bir hissəsi konkret Azərbaycanla bağlıdır və Bəkir Çobanzadə adı nə qədər görkəmli bir türkoloq kimi səslənirsə, bir o qədər də bir Azərbaycan şunas kimi səslənir. Çünki Bəkir Çobanzadə keçən əsrin, 20-ci əsrin 20-ci illərindən sonra konkret desək 24-cü ildən artıq Bakını özünə bir məscəg seçir həm burada yaşayıb, həm fəaliyyət göstərib. Bəlkə Çobanzadanın Azərbaycanla dəvət olunması kimlərin istəyidir. Hə, deməli məsələ belədir. Səməd Ağamalıoğlu onun rəhbərliyi ilə Əlifba Komitəsi yaranmışdı. Bu Əlifba Komitəsinin mahiyyəti ondan ibarət idi ki, bunlar türklərin yaşadığı bütün ərazilərdə əski əlifbanı islah etəsinlər və latin qrafikalı əlifbadan dünyavələşmək üçün bütün türk xalqları istifadə eləsindir. Təkcə dünyavələşmək üçün yox, həm də türk xalqları vahid bir ideoloji istiqamətdə, yazı, mədəniyyət, mənəviyyət istiqamətində birləşmək üçün bayırpadan istifadə eləsindir. Bunun icazəsi 21-ci ildə alılar Bəyininlə. E, Latın qrafikalı əlifbanın e, ilk layihəsi təqdim olundu, amma bu işə Səməd Ağamalı oğlu rəhbərlik elədi. Səməd Ağamalı oğlu ona görə Bəkir Çobanzadəni artıq 20-ci illərdən tanıyırdı. O Bəkir Çobanzadə ki, o artıq Türkiyədə təhsil almışdı. Türkiyədə bütün türkoloji düşüncənin mahiyyətinə vara bilirdi. Bu təbişdə təsir almışdı Macaristan'da. O artıq doktorluq dissertasiyasını müdafiə etmişdi Kodeks Kumanikus əsəri əsasında. O artıq türkologiyainə kifayət qədər bağlı adam idi. Eyni zamanda dünyanın müxtəlif dillərini bilirdi. Alman dilini Macar dilini, ingilis dilini, fransız dilini, ərəb dilini və ayrı-ayrı türk dillərində dillə. sərbəst oxuya və oxuyur, bəl, yaza bilir. Və belə bir e, adam lazım idi ona görə ki, e, latın qrafikalı əlifbəyə həyata keç əlifbanı həyata keçirmək işin də e, Azərbaycan və Bakı şəhəri Eləcə də Azərbaycanın ziyalıları bir beşik rolunu oynayırlar. Bunu Türkü dünyasının özü də həmişə etiraf edib və eləməlidirlər. Və bu işə rəhbərlik yenə Səməd Ağamalıoğlu idi. Səməd Ağamalıoğlu Bəki Çobanzadəni tanıyırdı. Amma onların münasiyyəti o qədər də geniş deyildi. Elə ki, artıq Orta Asiyada təbliğat işini aparmaq lazım idi. Latin qrafikalə əlbəyə keçmək lazım idi. Bu işdə xüsusi komissiya yarandı. O komissiyaya yenə Səməd Ağamalıoğlu rəhbərlik elədi. Səməd Ağamalı oğlunun rəhbərliyi ilə Cəlil Məmmədquluzadə, Xali Səid Xocayev, Vəli Xuluflu birlikdə Orta Asiya səyahət elədilər. Və məqsəd oydu ki, Orta Asiyada kənd-kənd, qəsəbə-qəsəbə, şəhər-şəhər türklərin yaşadığı ərazilərdə türklərlə görüşsünlər, xüsusilə ziyaallarla görüşsünlər, maarifləndirsinlər, çünki latın qrafqalı əlifbiyə keçmək lazımdı əsgərlərbada. Və orada artıq Xalis Səid Xocayev və Əsgəlibay ilə bağlı yazdığı xatirələrdə qeyd edir ki, mənə ilk dəfə, yəni Xalis Səid Xocayevə ilk dəfə Bəkir Çobanzadəni Səməd Ağamalıoğlu təqdim edir. O, xarakterizə edir ki, Xalis Səid Xocayev Bəkir Çobanzadə Orta boylu, şişman bir qırmızı sifətli bir adam idi. Bunu mənə deyir təqdim elədi. Mən onda bildim ki, Bəkir Çobanzadə kimdir. Yəni deməli, Səməd Ağamalı oğlunun rəhbərliyi yettiği o heyət e, gəlir Ağməscit Ağ qəzasına və orada artıq onları Bəkir Çobanzadə qəbul edir. Bu nə demək idi? Yəni siz o sual verdiniz ki, bunlar hardan qaynaqlanır? Artıq Səməd Ağamalı oğlu ilə Bəkir Çobanzadə tanış idi ki, onlar Ağməscidə görüşürlər və Bəkir Çobanzadəni E, xalis Səid Xocayevə təqdim edir. E, Səməd Əhmədov və onları bir növ tanış edir. Bəkir Çobanzadə isə e, çox alovlu çıxışlar edir. Yo, Simferopol ərazisində, yəni o Ağməççi də ətrafında tatarların yaşadığı ərazidə və insanları başa salmağa çalışır ki, biz Latin qrafikali əlifbaya keçməliyik. Baxmayaraq mən türk oluğum, dilçiyəm, amma əlifba məsələsi elə məsələdir ki, bu Bəkir Çobanzadənin fikridir. Bu hər bir xalqın taleyindən keçir və hər bir fərdin subyektin tələbindən keçir. Buna münasibət bildirməlisiz və ona da münasibət bildirirlər. Yəni ondan sonra bu işi operativləşdirmək üçün 1924-cü ilin yayında onlar Orta Asiya ərazilərinə, o cümlədən Qırım ərazisinə səyahət edirlər. Sentyabrda artıq Bəkir Çobanzadə dəvət olunmuşdu Səməd Ağaməli oğlu tərəfindən. O Əlfa komissiyasının sədri mə務 kimi fəaliyyət göstərirdi. Azərbaycanda 20-ci il ətrafında təqiblər də başlamışdı Qırımda. Təbii. Təbii idi. Bəkir Çobanzadə, e, təkcə Bəkir Çobanzadə yox, Bəkir Çobanzadənin ailə üzvlərində, yəni onun bacısına, bacısının həyat yoldaşına böyük təqiblər var idi. O təqiblər də sonra elə Bəkir Çobanzadə repressiya yolundandıqdan sonra bir-bir özünü göstərdi. Ona görə Bəsir Çobanzadənin nəsli necabətindən kim qalıbsa, bu bilinmir. Yəni onun ən doğmaları repressiya yolunda, hətta bacısı e, deməli işsiz idi ee müəllim işləyirdi orta məktəbdə yoldaşı da rəhmətə getmişdi. Uşaqlarını saxlaya bilmirdi amma onu orta məktəbdən çıxartdılar repressiya dövründə. Yəni Bəkir Sobanzadə e, e, mən həmişə bunu fikirləşirəm. Bəkir Sobanzadə bizim e, elmi düşüncəmizin elə bir e, aparıcı simasıdır ki, o hər tərəfdən görünür. Yəni ona hardan baxırsan bax, istər e, türkoloji istiqamətdə bax, istər bir şair kimi bax, istər bir tərcüməçi kimi bax, istər bir ədəbiyyat adamı kimi bax, dilçi kimi bax, orada Bəkir Çobanzadənin payını görmək olur. Niyə? Bəkir Çobanzadə elə bir dövrdə türkoloq mühitə gəldi ki, orada türkologiyada böyük boşluqlar var idi. O boşluqları məsə o doldurdu doldurdu Məs deyəndə daha doğrusu işıqlar açdı, yollar açdı Yaxşı ki. Yaxşı bir müftədaya geldik. Etiraf eləyək ki, Bəkir Çovanzadə həm də ona görə dəvət oluldu ki, həmin dövrlərdə Azərbaycanda o məsələdə bir alim yox idi. Mən sizə indi deyim, Bakı Dövlət Universiteti yaranmışdı, amma Bakı Dövlət Universitetində e, türkoloji istiqamətdə təhsil aparan, ümumiyyətlə tədris prosesinə qoşulan milli tədqiqatçılar yox idi, milli adamlar yox idi. Baxın, ən görkəmli alimləri dəvət edirdilər kənardan türkoloji istiqamətdə fikir yürütmək üçün, tədqiqat aparmaq üçün, tədrisə qoşulmaq üçün Samoylov, Aşmaren, Bartold Quba idilindüsü o da Tatar idi. Dəvət eləmir. Milli türkoloqlar yox idi. Bax, e, Bəkir Çovanzadə o vaxt gəldi ki, Bakıya artıq o milli türkoloqlar dəstəsini yetişdirdi və Tədqiq Tədəbbür Cəmiyyətinin sədr müavini olaraq, həm də çox ciddi bir vəzifəyə rəhbərliyi etdi. Azərbaycanda aspirantların yetişməsi işinin koordinatoru oldu. O koordinasiya şurası indi müasir dövrdə deyirlər koordinasiya. O koordinasiya şurasına baxan e, Bəkir Çovanzadə idi. Ona görə də həm o dövrdə ədəbiyyat şünaslıq istiqamətində yetişənlər Məmməd Arif Dadashzadədir, tutaq ki, e, digərləri də ədəbiyyat şünaslıq istiqamətində yetişənlər və həm dilçil istiqamətində yetişənlər e, Muxtar Hüseynzadə, Dəmircizadə, Əbdüləzəz Dəmircizadə yadan söhbət gedir. E, Məmməd Ağah Şirəliyev artıq birbaşa E mən deyərdim ki, Bəkir Sobanovzadənin rəhbərliyi ilə, vəsadəti ilə, köməyi ilə elmə gəldilər və o bilərəkdən onlara bir yol açdı. Bax indi deyirsiz, bu çox geniş mövzudur. Məsələ Məmməd Ağə Şirəliyev dialektologiya sahəsində e, tədqiqatçı kimi o yetişdirdi. Halbuki dialektologiyanın bünövrəsini elmi bünövrəsini qoyanlardan biri Bəkir Çobanzadə idi. O o dialektoloji tədqiqatları aparmağa başladı. Amma gördü ki bu istiqamətdə ümid verici adam Məmmədəğa Şirəliyev idi. Müasir dil istiqamətində Muxtar Hüseynzadəni yetişdirdi. Tutaq ki dil tarixi istiqamətində Əbdüləzəl Dəmircizadəni yetişdirdi. Baxın, Azərbaycan dilçilik elminin bünövrəsi bax bu sütunlar üzərində qurulub. Yəni buna görə biz Bəkir Çobanzadəyə minnətdar olmalıyıq əkir Sobanczadə paralel. Yəni tüch dünyasının hansı istiqamətindən baxırsansə, o görünür. Paralel eyni dövrdə eyni zamanda Orta Asiya da işlər gördü, Fərqanədə işlər gördü. Özü hələ buraya gəlməmişdən qabaq, demək, Qırımda Qırım e, e, universitetinin e, e, şövbə müdirlərindən oldu, dilçilik şöbəsinə rəhbərlik. Sonra onun rektoru oldu. Yəni bunların hamısı nə deməyi idi? Bir insan vahid bir zaman kəсіyində onlarla işlə məşğul idi. O eyni vaxtda həm Bakıda fəaliyyət göstərirdi, həm də Orta Asiya türklərinin yaşadığı ərazidə fəaliyyət göstərir, gedir mühazirələr oxuyurdu, Multum, əlaqələr e, yaradırdı. Çətin bir sual verəcəm. Çətin bir sual verəcəm. İndi yox, birazdan. Aydan xanım, 1-ci türkoloq qurultayın Bakıda keçirilməsi. Də. Bu kimdənin xidməti idi? Bəki Çobanovzadədən danışırıqsa, şəcəri olaraq İsmail Qaspıralı var idi orada. Bizdə də Əlbəy Hüseynzadə var idi. Əlbəy Hüseynzadə ilə də dərgən salmışdılar, çıxıb getmişdil İstanbula, Türkiyəyə. Amma xətt olaraq qalırdı. Bir boşluq oldu. Amma gəldi Türkoloji qurultayda biraz yenilənmə, canlanma. Bunun ətrafında zəhmət olmasın. Siz İsmail bə Qaspralıya toxundunuz. Mən də Bəkir Çobanzadənin həyatından bir fakt yadmə düşdüm. Əvvəla ə, onu demək istəyirəm ki, bir insan həyatı ərzində ə, çox uzun olmayan bir həyat ərzində cəmi 44 il ömür sürüb Bəkir Çobanzadə. Ancaq bu ə, uzun olmayan ömrünə ə, türk dünyası üçün çox böyük xidmətlər göstərdi. 14 ilində 14 ilin çoban olubdur. Yəni Elə ömür sürməyib. Demək istəyirəm ki atası <laughs> 30 illik deyək. Çoban, atası çoban və özü məktəbdə təhsil aldığı dövrdə o qədər kasıb idilər ki, və çox da istedadlı, belə fenomenal yaddaşa sahib olan bir uşaq idi və onu deməli müəllimi ləfəyə çağırmaq istəyir. O da deyir, məndən nə istəyirsiniz? Soruşa bilərsiniz. Hər yəni doğrudan da ərəb dilini bilirdi, ədəbiyatı çox gözəl bilirdi, Füzulini və s. və ancaq ləfəyə çıxmaq istəmir, çünki utanır zahiri görkəmlindən. Bu zaman İsmail bəy Qaspıralı soruşur, soyadın nədir? Və məlum olur ki, hələ soyadı yoxdur uşaqlar deyirlər ki, bəs ə, çobanın ə, övladıdır der, onda Çobanzadə və soyadını Çobanzadə. Yəni İsmail və İsmail və Qaspıralının belə bir xatirə də var ə, keçmişində. Mən o xatirəni İsmail Qaspıralıdan yox, yəni, Hansan Səbri Ayvazovdan eşidirəm. Bəli, Qaspıralı, amma o bəzən üzr istinib Həsən Səbri Ayvazovun da adına çıxırlar, İsmail və Qaspıralının da adına çıxırlar. Amma orada qəribə bir məsələ var ki, o niyə löyfiyə çıxmırdı? Şəhər onun yamaqlığı idi, utanırdı. Yamaq, o deyir ki, mənə nə sual verirsiniz verin, mən hamsinə bilirəm. Doğrudan da bilir, Qurani-Kərimidə o hər şeyin. Amma utandığından çıxmır. 1-ci Türkoloji qurultayın Bakıda keçirilməsi kimlərin xidmətidir və Azərbaycan çağdaş dilçiliyi üçün, ədəbiyyatı üçün nələr, nələr təəllüm qoyuldu. Bəkir Çobanzadənin məs Azərbaycan Türkologiya qruotu 26-cı ildə ə, təşkilat komitəsinin üzvləri arasında yer alır. Bax Bulutxan müəllim də dedi bunu. Ə, mənə elə gəlir ki, və bəzi doğrudan da belə bir fikirlər var ki, sözsüz ki, Nərman Nərmanovun da rolu olub. Yəni ə, ümumiyyətlə fikirləşiblər ki, ə, belə düşünürdülər ki, ə, harda keçirilməsi daha məqsədə uyğun olar bu qurultayın və Bakını mərkəz kimi seçdilər. Bakını mərkəz kimi seçdilər, həm də ona görə ki, mənə elə gəlir ki, həm də idarə etmək daha ə, rahat Bəli, söhbət bununla gedir. Söz, Mən bunu sizlərən eşitmək istəyirəm ki, həmin vaxtda Bakı türkolojiyinin mərkəzi deyildi. Deyildi, amma İstanbulda keçirilməli idi məntiqlə. Ancaq Niyə Bakını seçdilər və nə yaxşı ki elə Bakını seçdilər, doğrandı. Çünki ə, beləcə ə, Bakıda artıq bu abı hava yaranmağa başladı və Bəkir Çobanzadənin xidmətləri nəticəsində bax bayaq dedik ki, boşluq var idi. Ancaq məhz Bəkir Çobanzadə Bu qourultayın müəyyən məqamlarında çox vacib rol oynamış oldu. Burda müxtəlif məsələlər qaldırıldı. Burda ortaq türk dili illərdir bu dilin yaradılması uğrunda fikirlər söylənilir və bir var bu fikirlər sadəcə belə ə, utopiya şəklində söylənilir. Bir də var ki, Bəkir Çobanzadə orada konkret müəyyən müddialarla bunu necə həll etməyin yollarını irəli sürdü. Bəkir Çobanzadə terminologiya məsələlərində çox böyük xidmətləri oldu. Deyirsiniz Azərbaycan dilinin formalaşmasında xidmətlərindən danışırıqsa, əgər Bəkir Çobanzadə təkcə dilçi deyildi. Bəkir Çobanzadə həm də ədəbiyyatçı idi, şair idi. Şairlikdən söhbət edirsəm, mən burada digər bir türkçünü, türkçülük cərəyanının belə banisiz ya Göyalpı yada salmaq istəyirəm. Ziya Gökalp özü də çox şahəli fəaliyyəti var idi. O da şeirlər də yazırdı. Amma özünü şair hesab etmirdi və şairliyini nəyə görə şeir yazdığını danışarkən deyirdi ki, şeir xalqa xitab edir və mənim şeirlərim vasitəsilə o çalışırdı öz türkçülük ideyalarını xalqa yaxın dildə, халqın dilində, xalqa şeirlə çatdırsın. Fəkir Çobanzadə də deyirdi ki, bəlkə vaxt gələcək mənim, çünki onun şeirlərində Qırım Tatarlarının ağır həyatı, tarixi, onların məhv edilməsi bütün bu məsələlərə toxunub. Ola bilər, deyir, Qırım Tatarlarının deyir, ağibəti çox pis olacaq. Yəni tarix göstərəcək bunu. Amma deyir, heç olmasa mənim şeirlərimdən həmin o Qırım Tatarlarının ə, tarixini, onların həyatını ə, öyrənmək mümkün olacaq. Özünə mən bir məqama da toxunmaq istəyirəm ki, Bəkir Çobanzadə həm bizim Azərbaycanımız üçün çox böyük xidmətlər göstərdi. Dil, ədəbiyyat ə, sonra ə, latın qrafikasına keçid məsələlərində. Həm də ə, Bəkir Çobanzadə əsl türk idi. Ümumtürk problemlərini düşünürdü. Yəni düşünün ki, bir insan bir qısa həyatı ərzində ə, təkcə Qırım Tatarlarını deyil, bütün ümumtürk Turan belə deyək dünyasını, çünki yenə də Ziya Göyalpun sözləri yadına düşür deyirdim. Vatan nə Türkiyədir, Türklər nə Türkiyəstan. Vatan böyük və müəbbet bir ölkədir Turan. O ideya həmişə var olan bir ideyaya idi və Bəkir Çobanzadə kimi bizim ə, türkçü ə, deməli şairlərimiz, alimlərimiz kimi insanlar bu yolda canlarını fəda etdirdilər. Bilirsiniz, Bəkir Çobanzadənin ə, şair tərəfindən danışdınız. O mənə bir könəy daha yaxındı şeir məsələləri. Magistr təhsildim Qırım Tatar dili və ədəbiyyatı olub mənim, e, Kiyevdə oxumuşam və Qırım Tatarlarından dərs almışam. Onların içində olmuşam. E, onların ruhuna çökmüş bir Bəkir Çobanzadəni görmüşəm mən orada. Bəkir Çobanzadənin o məhşum sözləri ki var, deyir, hətta bu dildə heç kəs danışmasa belə, bu dil nə vaxtsa unudulub getsə belə, yenə də Bu dildə mən özümü ifadə eləmək istəyirəm, Qırım Tatar türkçəsində. Yəni bunu deyəndə həmin o bunu ancaq bir şair deyə bilər. Alim deyə bilməz bunu. Yəni həm də şair olmalı alim ki, bucür yanaşsın məsələyə. E, Bulutxan müəllim. Bəkir Çobanzadə Azərbaycan dili üçün, hansı ki, bu dəqiqə biz burada danışırıq bir türkçədə, bunun aydınlanmasında kifayət qədər rol olmuş simadır. Razısınız? Bəli. Yəni Bizə belə demək olarsa dilimizi açan bir adamdır. Amma niyə yoxdur ortalıqda? Niyə Azərbaycan alimləri ondan danışmırlar? Niyə aktual deyil? O bizim ədəbi cəmiyyət, şairlər, yazıçılar niyə bilmirlər Bəkir Çobanovzadəni? Niyə unudulub bu? Niyə unudulur? Niyə görməzdən gəlirlər? Çox təəssüflər olsun ki, Bəkir Çobanovzadənin bu gün filoloji görüşləri aydınlaşdırılmır, tədqiq olunmur. Dilçilik görüşləri tədqiq olunmur. Ədəbi bədii görüşləri tədqiq olunmur. Məsələn, ayrıca bir mövzu ola bilər tədqiqat əsəri kimi. Bəkir Çobanzadə e, dil və ədəbi dil məsələsi. Bəkir Çobanzadə ədəbiyyatın dövrləşməsi məsələsi. Ha, çox. Ha, bu, bu dəqiqədə çox vacib məsələdir. Ədəbiyyatın o, dövrləşməsində bir millət ədəbiyyatının dövrləşməsi məsələsi. Bir də türk ədəbiyyatının dövrləşməsi. Bunların bütün övrəsini hamısını Bəkir Çobanzadə ə qoyub. Sonra dil ailələri məsələsi. Bəkir Sobanzadə indi biz rus, Avropa alimlərinin tədqiqatçılarına əsaslanır. Bu ayrıca bir tədqiqatdır. Bəkir Sobanzadə dil ailələri məsələsinə necə toxunub? Hind-Avropa dil ailəsi, Ural-Altay dil ailəsi, Sami dil ailəsi. Bunların hamısı araşdırılmalıdır. Səslərin təsnifi, dilin yaranmağı, dilin mənşəyi, ıı, sözlər sözlərin strukturunu təbiət ədəbiyyatına araşdır, baxın Mehmet Fuad Köprülüzadə ilə bağlı bunu nə qədər maraqlı misalları var. Və Ağaydan xanım ötəri toxundu. Füzuli ilə bağlı nə qədər Fizuli, maraqlı misallar. Məsələn Mehmet Fuad Köprülüzadənin özü yeri düşüb deyir. Azəri ədəbiyyatı ilə bağlı çox maraqlı konsepsiyaları var. Onun Azəri kitabı var. Mehmed Fuad Köprülünün Azəri kitabı var. Hətta o bayıq dediyiniz birinci türkoloq qurultoyə gələndə burada xeyli müddət qalıb arxivlərdə tədqiqat aparıb. O Azəri kitabı nə deməkdir? O Azəri kitabının özü sübut edir ki, biz Azərbaycan ədəbiyyatını hələ tam öyrənməmişik. Azərbaycan ədəbiyyatını öyrənmək üçün Avropa arxivlərinə getmək lazımdır müxtəlif və o azəri kitabında çoxlu qaynaqlar göstərir ki, bu qaynaqlarla Azərbaycan ədəbiyyatını öyrənməlik. Yəni sözün canı nədir? Baxın, o Mehmid Fuad Köprülünü də tədqiq edilib. Yəni o elə bir cığırlar açıb ki, o cığırı genişləndirib yola çevirmək lazımdır. Çox haqlısınız. Təəssüflər olsun ki, bunu eləmirik və bayaq siz bir sual verdiniz, mən gətirəcəm o istiyə ki, məs e, birinci türkoloji qurultay Bakıda ona görə çağırılırdı ki, Belə ki Bəkir Çovanzadə kimi insanlar var idi. Müxtəlif xarici ölkələrdə təhsil alıb gəlmiş millət adamları idi. Sovetlər dövründə həmin milli adamları üzə çıxartmaq üçün belə bir türkoloq qrupu təşkil etdirlər. Onu İstanbulda keçirdə bilməzdilər. Nəyə görə? İstanbulda keçirsəydilər kimi repressiya eləyəcildi. Türkiyə müstəqil dövlət idi. Onu məhz Azərbaycanda elədilər. Üzə çıxartdılar, sonra da repressiya. Onu Moskvada da təqdir eləmədi. Bu geniş söhbətdir. Məsələn, deyirlər Moskvada eləyək, razılaşmadı ki, Moskva sənayi şəhəri deyil. Görünür yalançılıq eləyirlər. Sankt-Peterburqda Leningrad şəhəri deyil, yo bu sənaye şəhəri deyil. Məs Bakı də eləyək niyə? Onlar bilirdilər ki, burada ictiraç iş ediyən o milli təsirçək ziyalıları repressiya edəndə sabah problem olmayacaq. Əgər Moskvada yığılsaydılar, deyərdilər ki, Moskva elədi. Məs Bakının üstünə bunları yönəldirdilər. Bu mənada da, bu mənada da. Bax bu milli təsirçək ziyalılar. Sizin sualınızın müqabilində deyirəm. Repressiya olunmuş adamlar kimi bunlar öyrənilməlidir. Bunlar bu gün Siyasətin və dünyanın gerçəklikləri var, Turan ideologiyası gəlir. Turancılığın banistləri bunlardır da. Hə, Məsələn, mən Bəf elə bir müqayisə Sünzadə. eləmək istəyirəm. Hüseyn Cavid ən böyük turancıdır. Bəkir Çobanczadə ən böyük turancıdır. Əli Bəy Hüseynzadə ən böyük turancıdır. Amma sadəcə olaraq bayaq dediniz. Göyalpə də fikirlə, Göyalpə də fikirləri Əli Bəy Hüseynzadə. Bu yaxq dediyiniz ki, İslamlaşmaq, siviləşmək, islamlaşmaq, Əli Bəy Hüseynzadənin. Yəni Yəni bu, bu turancılığın da mahiyyətində o o dayanırdı ki, bu turancılıq da o dövrdə bu biri bədiiyyat istiqamətində cəmiyyəti maarifləndirirdi. Məsələ tutaq ki, Hüseyn Cavid. Bəli. Biri isə elmi istiqamətdə maarifləndirirdi. Məsələ Bəkir Çobanzadə. Bəkir Çobanzadə. Biri ideoloji Zədə, sahədə. Bəkir Çobanzadə ilə eyni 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 dövrdə elə. Türkiyədə türk oxuyublar, Sultaniya lisesini Licey, oxuyublar. Yəni bayaq Aydan xanım dedi. Bəki Çobanzadə əgər elmlə məşğul olmasaydı, o şair kimi də görkəmli şair olardı. Nasirliyi də var, yaxud, Nasir kimi də. Və yoxdur. Və hətta mən bunu da deyirəm, Hüseyn Cavid ədəbiyyatla məşğul olmasaydı, bədii əsərlər yazmasaydı, o çox görkəmli türkoloq olardı. Niyə? Onlar o qədər eee milli həm də türkçürü hissəsi var. Onlarda türk ruhu o qədər güclüdür ki, niyə araşdırılmır? Niyə bax deyirsiniz belə? Ni niyə də o zamanlar bax belə insanlar üzə çıxmışdı? Hər şey içindəki o sevgidən gəlir. Mən atamı da yada salmaq istəyirəm, bizim türkçülərimizdən olub Rəfiq Zəki axəndə. Və onun bir ə, onun xidmətləri çox olub doğrandı türkçülük aləmində mən bu ideya uğrunda çox baş ağrıyıb. Mənim yadımdadır, mən uşaq idim. Mənim atam Türkiyəyə gedib gələndə orada həm bizim şairləri təbliğ edirdi. Həm də mənim yadımdadır ki, deməli Almas İldırım. Almas İldırımla bağlı məlumatları, onun orada çap olunan kitabını özü araşdırmışdı, tapmışdı, gətirmişdi. Sonra yadındadır ki, onun qohumlarını tapmışdı bizə evdə çağırırdı burda qalanları, ordakıları görüşdürürdü. Bu hamısı nədir? Bax, bu həmin o alimlərin xalqına olan sevgisi, Türklüyə olan sevgisidir ki, başları da çox ağradılar, repressiyalara süzsüz ki, yəni məhv etdilər bütün onların ailələri. Yəni bizə görə qurban getdilər. Mənim umacağım bilirsiniz nədir? Milli Elmlər Akademiyası Viresobeti ikinci dəfə kəşf etməkdən isə bunlar bizim bir mənəvi borcumuz var, ya Bəşir Çobanzadə. Yəni Qırım Tatarları ilə bağlı məqalələr çıxır Buludxan müəllim. Yox, məqalə nə var çıxartmağa. Məqalə deyil. Dərs keçirtmişdilər. Çox gözəl orada ö, fikirlər söylənilmişdi. Məqalələr çıxır. Aydan xanım, sizin 11 nəfərdi. Mə? E, mən izolusirəm. şəkil çəkdirmək üçün keçirilən o konfransları çox görmüşəm. Şəhriyar şəh müəllim. Mən də deyilə, Mən görməmişəm. Şəkil Çobanzadə çağırılmır. Görməzdən gəlir. Dışlanıb. Mən də bir şeydim, Şəhriyar müəllim. İndi bax Buludxan müəllim dedim. Mən özüm müəlliməm. Auditoriyada tələbələrin qarşısında ədəbiyyat müəllimiyəm. Mən onlara sual verəndə məsələn parallellər aparmalı. Mən türk ədəbiyatından dərs deyirəm. Tofiq Fikrətdən dərs deyəndə Sabirdən bir parallelik aparanda başa düşürəm ki, uşaqlar bilmirlər. Nə Sabir, Səmimi nə Tofiq. Bakı Dövlət Universitetində Bəkir Çobanzadə nə dərəcədə tanıyırlar? Hər halda filologiya tələbələr yox, yox, yox müəllimlər araşdıran müəllimlər olub, sözsüz ki, var da. Ancaq Mən rastına çıxmıb. Repressiya dövründə Bəkir Çobanzadə qurultu keçirildi hamısının nişan, nişangəhə gəldi, bildi ki kimləri güllələmək lazımdı. Ən əvvəl yeda düşənlərdən biri də Bəkir Çobanczadə oldu. Təbii. Bu proses nə dərəcədə araşdırılır? Əslində Bəkir Çobanczadə 24-cü ildəki artıq bu Bakiyə gələndə elə həmin vaxt birinci türkoloq qurultay çağırılmalı idi. Səməd Ağamalıoğlu artıq Bəkir Çobanczadə ilə bu məsələləri həll etmişdi. Bunun təşkilatı işinə Səməd Ağamalıoğlu rəhbərliyi yeyirdi müəyyən işlərlə. Amma onun nəzəri məsələlərinə Bəkir Sobanzadə. O zaman belə bir təşkilat olub, ali firqə və ali şura təşkilatı. Onlar qəbil qərar qəbul ediliblər ki, 1924-cü ilin sonuna qədər 1-ci türkoloq qurultay çağırılmalıdır. Amma Sovetlər ittifaqı mərkəz, Moskva buna imkan vermədi. Baxın, 1-ci türkoloq qurultay 1926-cı il fevral ayının 26-sından martın 6-sına qədər davam elədi. Niyə? Mərkəz çalışırdı ki, keçmiş postsoviet məkanında olan türkoloqların bir siyahısını düzəlsin. Bir onları müəyyənləşdirsin, kimlər bu işlə məşğul olacaq. Həm də Sovetlər məkanında yaşayan bütün türkoloqları bu işə qoşulmağa çalışırdı nəyə görə? Çünki mərkəz istəyirdi ki, bilsin ki, türk dünyasında türkoloqlar bizdə xüsusilə milli türkoloqlar nə ilə nəfəs alır? Nə. Onlar nə deyir? Ona görə vaxt verirdilər. Vaxt verirdilər. Mən deyərdim ki, yetişdirirdilər bu məsələləri. Ona görə az qala 2 ildən sonra 24-cü ildə olmalı idi. Ha bunu mən e, arxiv materialları əsasında deyirəm. Bunu biz çap elətdirmişik. 24. -cü... Amma gəldi 26-cı ilə çıxdı nəyə görə? Bütün postsoviet məkanındakı türkoloqlar bu işə qoşulmaq istəyirdilər və repressiyada da Milli olmayan türk xalqlarına dəymədilər. Yalnız milli türk xalqları başla, də, dəyməyə başladı. Onların içərisində Nikolay Fyodorovits Katanov, bunun rus фамиliyəli olmağına baxmayın. Bu da Sibir türklərindəndir və digərləri Barakhov, Xali Said Xocayev və başqaları repressiy yolundu. Yəni sözümün canı nədən ibarət idi? Ondan ibarət idi ki, bunlar Əslində keçmiş Sovetlər məkanında milli düşüncə sahiblərini yığmaq istəyirdilər, məhf eləmək istəyirdilər. Bilirdilər ki, bunlar Sovetlər ölkəsi üçün böyük bir problem yaradacaqlar. Ona görə də bu ölkəni idarə eləmək üçün milli düşüncə sahibləri meydanda olmamalı idi. Kim milli düşünürdsə, ona bir təqib, repressiya olurdu və Bəkir Çobanzadənin özü də 37-ci ildə Kislavotskiyə gedəndə artıq bu bizim indi bir dilçi olub, onun ilk tələbələrindən biri Qulan Bağırov. O feilləri işdir, feillərin leksik semantik xüsiyyətləri. Onunla birlikdə həm onun ilk tələbəsi olub, həm sevimli tələbəsi olub, yetirməsi olub. Həm də onunla birlikdə işləyiblər, çalışıblar. Kislavodski də artıq e, bu repressiya olunur, artıq məlum olur ki, bu repressiya olmalıdır və bir günün ərzində, yəni 37-ci ildə bir neçə saatın içində. Saat, Oktyobrun 12-də 13 günləyirlər. Yəni nə demək istəyirəm? Ə biz klassik irsimizə çox ciddi baxmalıyıq. Klassik irs tarix təkcə təsvirdən ibarət deyil ki, elə müasir dövr lap ədəbiyyatın özü təsvirdən ibarət deyil ki. Ee, mən üzümü tutub demək istəyirəm, indi ola bilər ki, kimlərsa inciyə bilər. Ee, mən çox istəyərdim ki, ədəbiyyat şünaslar bir o dövrün ədəbiyyatını yenidən tədqiq etəsinlər. Mən çox istəyərdim ki, ədəbiyyat şünasları 20-ci əsr Azərbaycan ədəbiyyatını yenidən tədqiq eləsinlər. 19-cu əsri yenidən tədqiq eləsinlər. Klassik ədəbiyyatı niyə? Başka Çünki tamamilə düzdür Aydan xanım. O dövrdəki tədqiqatçılar başqa başqa cür. Başqa cür. İndi baxın 20-ci əsr kimi zəngin ədəbiyyat müqayisə olunacaqdır. 20-ci əsrlə belə baxmır. Mirzə Fətəli Axundovu biri var, Sovetlər dövründə araşdırıbsan. Bir də var indi araşdırır. Klishe halında hamı tanıyır. Onu oradan çıxmaq lazımdır. Evet. Tamamilə fərqli biz milli təfəkkürlə araşdırmaq lazımdır. Bəli. Dövlətçilik baxımından araşdırmaq lazımdır. Azərbaycançılıq məfkurəsindən araşdırmaq lazımdır. Təəssüflər olsun ki, bunu bu istiqamətdə araşdıranlar yoxdur. Repressiya siyasi sifarişi idi. Biz böyük bir Zialı şəcərəmizi repressiyada itirmişik. Repressiyanı edənlər qülləliyirdilər. Elə öldürürdülər. Təəssüf ki, biz də həmin o qüllələnmiş zialılarımızı, Bəkir Çobanzadələrimizi unudaraq öldürürük. Bəli, o vaxt zialılarımızı Sibirə sürgün eləyirdilər. Absurd olsa da indi də Azərbaycan ədəbiyyatşünaslığı elmi Elmlər Akademiyasına sürgün olunub. Ümidvaram biz qaydadacağıq. Özünüzə Yaxşı baxın. Elə bizə də